Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Litvanın Xarici İşlər Naziri Gabrielius Landsbergis NATO'nun hərbi münaqişə ehtimalına qarşı Baltikyanı ölkələri müdafiəsini gücləndirmək üçün dərhal praktiki hazırlıqlara başlamağa çağırıb. Biz dəfələrlə ərazimizin 1 santimetrinin belə NATO'nun müdafiəsindən kənarda qalmayacağı ilə bağlı bəyanatlar eşitmişik. Lakin bu bəyanatlar real hazırlıqlarla təsdiqlənməlidir və bu hazırlıqlara indidən başlanılmalıdır deyə Landsbergis Almanyalı həmkarı Annalena Baerbock ilə birgə keçirdiyi mətbuat konferansında bildirib. O, Vatikanı ölkələrdə NATO qoşunlarının və texnikasının sayını artırmağın vacibliyini vurğulayıb. Biz yığma taborun əvəzinə əlavə zirehli texnika, hava hücumundan, müdafiə, dənizdən müdafiə vasitələri olan briqadanın yerləşdirilməsi haqqında danışırıq, deyə Landsbergis əlavə edib.